Ana yurdum Tufarqan. Dörd yolun ayrımı çaysı tağından. Dayanıb dirəyə baxıram tağa. Gah sola baxıram, gahdan da sağa. Yol məni aparır keçənki çağa. Püsküyür xatirə köhnə hamamdan, neçə illər ki var xəstə yatıbdır. Çoxdandır şəhərin üzü gülməyir. Bilmirəm nə üçün yasa batıbdır. Baş alıb gedirəm eşik bazara. Beynimə həng gedir dəmirçi səsi. Qat-baqat tarixi görəndən sonra coşur şairin təbii həvəsi. Bir taxta qapılı kərvansaradan həsrətlə baxıram ipək yoluna. Alqunun ömründən neçə gün qalır. Bir para mağaza yatıb yan yana. Duygular qarq olub Yaxcal gölündə, erməni hamamın yadıma salır. Qocaman şəhərdə, köhnə güzarda, pərəpər çinarı hələ də qalır. Müsəlla gözlərim tikib yollara, dil açıb soruşur gülşən bağını. Saz şəkli daş üstdən danışır məndən, oxşayır Abbasın yuva dağını. 40 pillə govlanlar bu şəhərdədir. Quyulanıb torpağa, itib izləri, deyəsən yer atdan yasa gedirlər. Hələ də daşqındır ağlar gözləri. Qaşqa arxından da hayat ummuram, dərəvar çağlanmır, daha daşmayır, dəvə boynu vuran Tufarqan çayı, canları alıbdır, başdan aşmayır. Bizim bu mahala qara yel əsir, tap-tapan ağlayır, şor su tumubdur. Elə bir xoşluq yurda düşüb ki, Əmitfər qələmi fikrə cumubdur. Yazar Əmitfər müəllim, söyləyəni Hüseyn Tufarqanlı. Hələlik.